İran prezidenti İbrahim Rəisinin olduğu helikopter qəzaya uğrayıb. Səsli və xəbər verir ki, bu barədə təslim məlumat yayıb. Bildirilib ki, qəza İranın Şərqi Azərbaycan vilayətində baş verib. Qeyd olunub ki, dövlət başçısının kolonunda olan 3 helikopterdən ikisi təyinat nöqtəsinə çata bilib. Helikopterdə rəisi ilə birlikdə Təbrizin İmam cüməsi Seyid Məhəmməd Əli, Ali Haşim və Xarici İşlər Naziri Əmir Abdullahyan olub.